Hər vaxtınız xeyir dəyərli izləyicilər, TV Müsavatın efirində xəbər vaxtı studiyada aparıcınız mən Nərgiz Liftiyeva. Günün əsas xəbərlərini sizə təqdim edirik. Dəyərli izləyicilər, Azərbaycanda koronavirusa yoluxma hallarının sayı kəskin artmaqdadır. Belə ki, bugün 104 yeni koronavirus infeksiyasına yoluxma faktı qeyd alınıb. Həmin şəxslər xüsusi rejimli xəstəxanalara yerləşdirilib. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə koronavirus üçün götürülən analiz nümunələri müsbət çıxan 1949-cu il təvəllüdlü şəkərli diabet və xərçəng xəstəsi olan vətəndaşın səhhətinin stabilləşməsi ilə bağlı aparılan reanimasiya tədbirləri nəticə verməyib və pasient vəfat edib. Onun ailə üzvləri, ünsiyyətdə olduğu digər şəxslər müəyyən edilib və karantinə götürülüb. Eyni zamanda bugün koronavirus infeksiyasına yoluxmuş daha 38 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. Hazır ki, dövrədəki ölkəmizdə 926 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib, onlardan 101 nəfəri müalicə olunaraq sağalıb, 9 nəfər vəfat edib, 816 nəfərin xüsusi rejimli xəstəxanalarda müalicəsi davam etdirilir. Həmin şəxslərdən 27 nəfərin vəziyyəti ağır, 35 nəfərin vəziyyəti isə orta ağırdır, digərlərinin səhhəti stabildir. Ötən müddət ərzində yeni yoluxma hallarının müəyyən edilməsi ilə əlaqədar 57.371 test aparılıb. Dünyada isə koronavirusa yoluxanların sayı 1 milyon yarımı keçib, son dəqiqələr olan məlumata görə 1.532.289 nəfər ümumi yoluxma halı qeydə alınıb. Onlardan 89.703 nəfər ölüb, 337.458 nəfər sağalıb. İtaliyada isə koronavirusa yoluxaraq vəfat edilən tibb işçilərinin sayı 100-ə çatıb. Bu barədə İtaliyanın Həkimlər Asosiasiyası məlumat yayıb. Asosiasiyanın məlumatına görə Venesiyadan olan 62 yaşlı həkim virusun 100-cü qurbanı olub. Azərbaycanda da koronavirus əleyhinə tədbirlər davam edir. Belə ki, Prezident İlham Əliyev koronavirus pandemiyasına qarşı Azərbaycan Respublikasında həyata keçirilən səhiyyə tədbirləri çərçivəsində zəruri tibbi avadanlıq və digər tibbi vasitələrin tədarükü üçün vəsait ayrılması haqqında sərəncam imzalayıb. Sərəncama əsasən koronavirus pandemiyasının yayılmasının qarşısının alınması və onunla mübarizənin gücləndirilməsi üçün tibbi avadanlığın və tibbi vasitələrin tədariki məqsədi ilə Azərbaycan Respublikasının 2020-ci il dövlət büdcəsində nəzərdə tutulmuş Prezidentin ehtiyat fondundan icbari tibbi sığorta üzrə dövlət agentliyinə 97 milyon manat ayrılıb. Avropa Birliyi ölkələri arasında Çexiya artıq koronavirusa qalib gəlməkdədir. Belə ki, Avropa Birliyi daxilindəki ölkələrin əksəriyyəti virusla mübarizədə xeyli çətinliklər yaşasa da, onların arasında nisbətən daha uğurlu ölkələr də mövcuddur. Bunlardan biri də Mərkəzi Avropada yerləşən Çexiyadır. Müsavat.com xəbər verir ki, ölkədə yoluxma statistikasını göstərən qrafik 11%-dən 5%-ə düşüb. Çexiyanın Səhiyyə Naziri Adam Vojtěchə görə, bu Çexiyanın COVID-19 virusunun kontrolsuz yayılmasının qarşısını ala bildiyinin sübutudur. Səhiyyə Naziri bildirib ki, biz COVID-19 virusunun yayılmasının qarşısını alınmasına nail olmuşuq. Bu deməkdir ki, gələn həftələrdə normal həyata geri dönməyə hazırlaşa bilərik. Ölkəmizdəki vəziyyət İtaliya, İspaniya, Amerika və Birləşmiş Ştatlarındakı qədər ağır deyil. Qeyd edək ki, bugün etibarilə Çexiyadakı toplam yoluxma hallarının sayı 5033, indiyə qədər sağalanların sayı 181, ölənlərin sayı isə 91 nəfərdir. Keçək iqtisadi xəbərlərə. Bugün Elman Rüstəmovun Azərbaycan Mərkəzi Bankı İdarə Heyətinin üzvü vəzifəsinə təyin edilməsi haqqında məsələ Milli Məclisdə keçirilən iclasda müzakirəyə çıxarılıb, məsələ müzakirə edildikdən sonra səsverməyə çıxarılaraq qəbul edilib. Qeyd edək ki, sonuncu dəfə Milli Məclis Elmar Rüstəmovu bu vəzifəyə 3 aprel 2015-ci il tarixində 5 il müddətində təsdiqləyib, 9 aprel 2015-ci il tarixində isə Prezident İlham Əliyev bu təyinatla bağlı sərəncam imzalayıb. Qeyd edək ki, Elmar Rüstəmov 25 ildir Azərbaycan Mərkəzi Bankına rəhbərliyi edir. Digər bir pozitiv xəbərimiz isə kredit borcları ilə bağlıdır. Milli Məclisin bugün keçirilən iclasında xüsusi karantin dövründə vətəndaşların banklara olan kredit borclarının dondurulması təklif edilib. Bu təkliflə Milli Məclisin deputatı Aydın Mirzəzadə çıxış edib. Deputatın çıxışına cavab olaraq Mərkəzi Bankın sədri Elman Rüstəmov bu məsələ haqqında müzakirə getdiyini bildirib. Növbəti pozitiv xəbərimiz isə işsiz əhaliyə verilən 190 manatlıq yardımla bağlıdır. Belə ki, yardımın verilməsi proseduru xeyli asanlaşıb. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev Real TV-yə müsahibəsində bildirib ki, işi və qazancı olmayan əmək qabiliyyətli şəxslər işsiz insanlar sayılır ki, onlar da bu vəsaiti almaqdan ötürü elektron qeydiyyatla müraciət etməlidirlər. Bunun üçün elektron müraciət imkanları yaradılıb, yəni e-sosial.az portalı vasitəsilə bunu edə bilərlər. Hansı şəxslər ki, internetə çıxışı elektron qaydada qeydiyyata alınmaq imkanları yoxdur, onlar işsiz kimi qeydiyyata alınmaq üçün olduqları rayon və şəhərlərin məşğulluq mərkəzlərinə zəng edərək, tələb olunan məlumatları verərək qeydiyyata alına bilərlər.
Qeyd edək ki, elektron müraciət forması da xeyli asanlaşıb, yalnız bir form doldurmaqla müraciəti e-sosial.az portalına göndərmək mümkündür. Ailədən bir neçə şəxsə də 190 manatlıq müavinət verilə bilər. Artıq bu barədə də açıqlama verilib, həmçinin müraciətlər araşdırılır və bugündən etibarən vəsaitlərin köçürülməsinə başlanacaq. Növbəti pozitiv bir proqnoz Dünya Bankından gəlir. Dünya Bankının yeni proqnozuna əsasən Azərbaycanda bu il kənd təsərrüfatı sektoru 5,5% artacaq. Dünya Bankına istinadən verilən məlumata görə 2021-ci il və 2022-ci illərdə artım bu sektorda dəyişməz olaraq 5,4% səviyyəsində proqnozlaşdırılır. Qeyd edək ki, ötən il Azərbaycanda kənd təsərrüfatı sektoru 7,2% artıb və 7,836,000 manatlıq məhsul istehsal edilib. Neft bazarından da pozitiv xəbərlər var. Brent markalı neftin qiyməti artmaqda davam edir. Bugün Bakı vaxtı ilə saat 13:00-da Brent neftinin 1 bareli üçün iyun ayının futureslərinin qiyməti 3,168% artaraq 34,5 ABŞ dolları təşkil edib. WTI markalı neftin may futureslərinin qiyməti isə 4,74% artaraq 26,28 dollara çatıb. Qiymətlərin artımı OPEC Plus çərçivəsində bugün keçiriləcək görüşlə bağlıdır. Yeni növ koronavirusun yayılması səbəbindən dünya iqtisadiyyatına dəyən ümumi zərər hesablanıb, belə ki, ümumi zərər 2 il ərzində 5 trilyon ABŞ dollarından çox olacaq. Bu barədə Bloomberg agentliyi xəbər verib. Məlumata əsasən, dünya ötən əsrin 30-cu illərindən bəri sülh şəraitində ən dərin tənəzzül dövrünə daxil olur. Virus səbəbi ilə müxtəlif ölkələrin hökumətləri fərdi sahibkarlara işlərini dayandırmağı, insanlara isə evdə qalmalarını tövsiyə ediblər. Tənəzzülün qısa müddətli olacağı proqnozlaşdırılsa da, ölkə iqtisadiyyatlarına güclərini bərpa etmək üçün vaxt tələb olunacaq. Citigroup Bankının baş iqtisadçısı Ketrin Manın fikrincə, qlobal iqtisadiyyata vurulan zərər 5 trilyon dolları keçəcək. JP Morgan mütəxəssisləri isə bu göstəricilərin 5,5 trilyon dollar səviyyəsində olacağını düşünürlər. Onların fikrincə, inkişaf etmiş ölkələrdə iqtisadi tənəzzül 2008-2009-cu və 1974-75-ci illərdə qeydə alınan səviyyədə olacaq. Bugün Milli Məclisin iclasında isə hökumətin 2019-cu il üzrə fəaliyyətinə dair təqdim etdiyi video hesabat dinlənilib. Başnazir Əli Əsədov çıxış edərək qeyd edib ki, həyata keçirilən tədbirlər nəticəsində 2019-cu ildə Azərbaycanda inflyasiyanın səviyyəsi 2,6% təşkil edib. Başnazir bildirib ki, işsizliyin səviyyəsi isə ən aşağı, yəni 4,8% olub. Dövlət büdcəsinin gəlirləri 24,2 milyard manat, xərcləri isə 24,4 milyard manat təşkil edib. 2019-cu ildə ilk dəfə olaraq neft fondunun aktivləri 40 milyard manat ötüb. Xarici borc 9 milyard 91 milyon manat olub. Bu da ÜDM-in 18,9% deməkdir. Keçən il investisiyaların 70% daxili, 30% isə xarici investorların hesabına həyata keçirilib. Hesabat ilində xarici ticarət dövriyyəsi 33,1 milyard dollar olub, müsbət saldo isə 5,8 milyard dollara çatıb. Növbəti xəbərimiz isə yer kürəsinə yaxınlaşdığı iddia olunan kometlə bağlıdır. Belə ki, yer kürəsinə yaxınlaşan həmin komet parçalanmağa başlayıb. Alimlər müəyyən ediblər ki, rəsmi adı C2019-Y4 olan və may ayında yer kürəsindən adi gözlə görünməsinin mümkünlüyü güman edilən Atlas kometinin nüvəsi parçalanmağa başlayıb. Bu barədə AMİA-nın rəsmi saytı məlumat yayıb. Mütəxəssislər indiyədək onun parlaqlığının artdığını müşahidə etsələr də, aprelin 3-dən parlaqlığın azaldığını, aprelin 5-dən etibarən isə teleskopun köməyi ilə kometin nüvəsinin parçalanmasının əlamətlərinin aşkar edildiyini deyiblər. Astronomlar güman edirlər ki, kometin nüvəsi bundan sonra da parçalanmağa davam edəcək və onun parlaqlığı daha da azalacaq. Bugünə çatdıracağımız xəbərlər bunlar idi. Sağ olun, dəyərli izləyicilər, TV Müsavatı izləməkdə davam edin.